ata baş olan peyğəmbər və ali peyğəmbərlərin ittiradi halaş oldu. Oldu. Orda Yezidə zulmü ilə başlamışdı o proses, zülmü ilə başlamışdı. Orda insanlar balaca körpə uşaqlar susuz qaldı, susuzluqdan can verdilər, verdilər. Bu proseslərin hansının Başında duran kimi sevilir Ali civarı idi. Bütün ki bu müsibətlərə təhammül elib düzürdü. Sad da buna işarədir ki, İmamın səbridir. Bəli, elə ki bu insan, bu peyğəmbər Allah peyğəmbəri Muhammad peyğəmbərin balasının, gözünün işığının başına gələn hadisədən xəbərdar olanda ondan öfrərin qaldırdı Allahı Allahdan istədi ilahi mənə peyğəmbər və ali peyğəmbərə tusar etməmiş bu fəziyəni mənə qismət eləcən görüm mənim gücüm çatacaq bu imtahandan çıxım yayın <laughs> əgər desək bunlar hardan çıxdı o deyəcək bəli ayət-i okay, kerim Məryəm surəsindən görək Məryəm surəsində Allah Tebaraka ve Taala nədən söhbət edir? Müxtəlif təfsirlərə baxsa, izahçılara baxsa yonda görəcəyi ki, həqiqətən də Allah Tebaraka ve Taala Zəkəriyyə peyğəmbərlə Allahdan Ö övlad istəməsi barəsində söhbət edir. Allahın hansı şeylər məsələsi görür. Ümumiyyətlə bütün danışdığımız bu prosestdən söhbət edirsə, deməli danışdığımız tarix təsdiq olunmuş və Ayənin ilk sözünə də baxsın, hadisəyə də baxsın, əbdədə səhəbət-i rəsulün görürük Allah təbarak və teala Qurani-Kərimdə Hüseyn ibn Ali alayhiməttəl-səlatu ələyə vəs-səlamun başına gələcəyi şeyləri əvvəldən əvvəldən xəbərdar vermişdir. Və əgər bu günləri ki bizlər də büzür şeylərdən xəbərdar olduqdan sonra artıq öz haqq olağan yolumuzda İmam Hüseyn alihə ələhəssəlatu vəsəllamu bu zür məclislərin qurulmasında məclislərdə iştirak etmesində öz boynumuza görürük şəriqi vəzifə görməliyik öz boynumuzda haqq görməlişi Hüseyn ibn Ali növbə bizim boynumuzda həqiqətən də haqqı vardı ki necə ki Allah təbaraka və təala Qurani Kərimdə onun barəsində söhbət edir. Yaxşı görəsən Hüseyn ibn Ali peyğəmbər balasıdır. Ona görə ehtiram etməli görük. Görəsən Hüseyn ibn Ali peyğəmbər qızının oğludur. Ona görə olsun məclis qurmalıyım, əzaz etməliyəm, sinə vurmalıyım, ağlamalıyım, ehsan verməliyəm, vaxt sərf etməliyəm, pul xərc etməliyəm, yox, başqa birinin illəti var. Görəsən biz özümüzü qoy ayıq qıra bal. Əbu l-Fadlə Abbas İmam Hüseynəleyhəssalam ki, əlmdar idi köməkçi idi, qılınc vuranı idi, dayağı idi, onun qardaşı idi, ona görə idi. Xeyr, xeyr, əzizlər, bu deyildi. Nə Əbülfaz Əbülfazul Abbasdə etdikləri, nə digər insanların etdikləri, nə xanım Zeynəb salamullah aleyha'nun etdikləri. Nə bu günləri biz əzizlər, biz Hüseyn aşiqilərin bu günləri burada iştirak etməyimiz peyğəmbər qızının oğlu olduğuna görə deyildi nəyə görədir. Ondan öçrüdü ki Hüseyn ibn Ali bu məclislərin qurulmasına laiq olan bir vücuddu və bizim boynumuzda olan haqqı olan yeganə qızıqlardandır. Məlum məsələdir, Allah Allahın peyğəmbərlərindən sonra boynumuzda haqqı olan şər'i vəzifəmizi yerinə yetirməkdən ötrü və Allah tərəfindən əsas nöqtə budur. Allah tərəfindən haqq olan imam olduğuna görə, yer üzərində Allahın həccəti olduğuna görə, boynumuzda haqq olduğuna görə bizim vəzifəmiz nədir? Bu cinləri Hüseyn ibn Aliya buzur məclislər quray, buzur mərasimlər keçirdəyi. Necə ki birinci günün hədisində də dediyi ki, İmam Hüseyn əleyhissalam dedi ki, mənim şialərim, nəriyənlər, bizə müsibehə saxlayanlar söhbəti məktəbi təcrür deyir. Bir nöqtədəcə, necə ki bizim vəzifəmiz bu günləri məclislər qurmay, vaxtımızı sərf etmək və eyni qaydada bunun müqabilində isə İmam Hüseyn əleyhissalamında qiyamət günündə bizə verəcəyini inşallah müjdəvar olacaq. Allah təbərək və təala bizləri inşallah həqiqi imamı ilə istəmə məclis quran insanlardan qərar versin. Amin. Allah səlamı həqiqi təzə safiyan insanlardan qərar versin. İnşallah məclisimiz davam edir. Əziz hacı qardaşımınız, Hazernur qardaşımız inşallah öz gözəl qəsidələri ilə Fezel güləzsinə bizi peyziyə gözəy. Hazırın salamatlığın üçün Muhammad və Ali Muhammadə e salavat olsun ya. Allahumma salli ala Muhammad va ali Muhammad